Qazaxıstanın Almatı şəhərində ordu etirazçılara silahlı müdaxilə etməyə başlayıb. Bu barədə Qazaxıstanın ATR kanalında jurnalist olaraq fəaliyyət göstərən Gülsüm Xəlilova məlumat verib və öz Twitter hesabında bununla bağlı video görüntü paylaşıb. O bildirib ki, yaranmış qarşıdurma nəticəsində xeyli sayda ölən və yaralanan var. Jurnalist qeyd edir ki, Qazaxıstan Səhiyyə Nazirliyindən verilən məlumata görə ölkədə baş verən etiraz aksiyaları nəticəsində minlərlə insan yaralanıb. 400 nəfər isə xəstəxanaya yerləşdirilib. Ölənlərin dəqiq sayı ilə bağlı hələlik məlumat yoxdur. Öldü ama. Öldü, öldü. Öldü bir adam.